Hər vaxtınız xeyir. Ayrı 24-də gündəm proqramında sizi salamlayırıq və müzakirə mövzumuzu təqdim edək. Şaxələnən qeyri-neft sektorunun inkişaf perspektivlərini daha çox təhlil etmək istəyirik. Əgər ötən illə müqayisə etsək, rəqəmlərdə ciddi artımdan söhbət gedir. 40%-ə yaxın qeyri-neft sektorunun ixracında artım müşahidə edilib. Təbii ki, artımı şərtləndirən amillər var. İşin bir tərəfində budur, bir digər tərəfində isə ölkəmizin neftdən kənar sektoruna meyil edən ölkələrin sayının artmasıdır. Təbii ki, biz bunu da müzakirə etmək istəyirik. Bizim qeyri-neft sektorunun ixrac imkanları, potensialımızın tam dəyərləndirilməsi istiqamətində də müzakirəmiz olacaq. 2021-ci ildən gözləntilərdə maraqlıdır, proqnozlar səslənəcək. Studiyamızın qonağı var, işin peşəkarı ilə danışacağıq. Milli Məclisin üzvü Vüqar Bayramov suallarımızı cavablandıracaq. Vüqar mənim, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Təbii ki, biz mövzunun təqdimatını etdik, amma hər birimizə maraqlıdır ki, artımı şərtləndirən əsas amillər nələrdən ibarətdir? Təfidan xanım, əslində nəzərə alsaq ki, pandemiya davam edir. Eyni zamanda 2020-ci ilin sonu, beləcə də 2021-ci ilin birinci ayında lockdown, yəni sərt karantin tədbirləri tətbiq olundu. Baxımdan etiraf etmək lazımdır ki, əslində gözlənti ondan ibarət idi ki, qeyri-neft sektoru əvvəlki ilə nisbətən müəyyən azalmalara gedə bilər. Çünki lockdown və pandemiyanın təsirləri vardı. Amma bütün bunlar rəğmən biz qeyri-neft sektorunda artımı müşahidə etdik və nəzərə alsaq ki, 2020-ci ildə qeyri-neft sektorunun ixracatında 2019-cu ilə müqayisədə azalmalar var idi. Baxmayaraq, təbii azalmalar da kəskin azalmalar deyildi. Belə ki, 2020-ci ildə Azərbaycan xaricə 1 milyard 900 milyon dolları qeyri-neft məhsulları ixrac etmişdi. Əvvəlki ilə müqayisədə 60 milyon yaxın 2020-ci ildə bir-dörd il ərzində azalma qeydə alınmışdı. Və xüsusən nəzərə alsaq ki, son 5 ildə hər il 2020-ci il istisna olmaqla qeyri-neft sektorunun ixracatı əvvəlki ilə nisbətən artıb. O baxımdan ki, pandemiya davam etdiyi üçün bütövlükdə qlobal olaraq ticarətdə azalmalar var idi və həm dünya ölkələrinin ixrac və idxalında azalmalar müşahidə olundu. Amma Azərbaycan 2021-ci ilin son 8 ayının yekunları göstərir ki, qeyri-neft ixracatında artım tempini qoruyub saxlaya bilir. Eyni zamanda biz təbii ki, aylar üzrə, rüflər üzrə və yarım il üzrə yekunlara diqqət yetirsək, əslində müstəqillik illərində qeyri-neft sektorunun ixracatı baxımından rekord səviyyədə məhsul ixrac etmək mümkün olub. Və nəticədə təbii ki, bu nəticə itibarən biz əvvəlki aylarda da hər ay müqayisəli olaraq əvvəlki ayla və rüb olaraq əvvəlki rüblə müqayisədə artım tempinin qorunub saxlandığını görürük və təbii ki, 8 ayın yekunları pozitivdir və xüsusən də 40%-ə yaxın, yəni təxminən 37%-lik artımın qeydə alınması qeyri-neft sektorunun ixrac imkanlarının genişlənməsindən xəbər verir. Və sözsüz sizin sualınız ondan ibarət edir ki, şərtləndirən səbəblər nədir? Çünki yenə qeyd etmək lazımdır ki, lockdown tədbirləri var. Digər ölkələrdə biz qeyri-neft, xüsusən də idxalda azalmalar müşahidə edir. Amma əslində lockdown və pandemiyanın davam etməsinə baxmayaraq, və xüsusən nəzərə alsaq ki, Azərbaycanda real sektorda daha ciddi açılımlar 2021-ci ilin iyundan etibarən tətbiq olundu. Baxmayaraq ki, 2021-ci ilin fevralın 1-dən etibarən lockdown tədbirləri tətbiq olunmadı, xüsusi karantin rejimi tətbiq olundu. Amma xüsusi karantin rejimində də müəyyən məhdudiyyətlər var idi və xüsusən real sektor üçün, real sektorun müəyyən istiqamətlərlə bağlı. Amma biz qeyri-neft sektorunun ixracında və eyni zamanda istehsalında artımlar müşahidə edirik. İxracla bağlı əsas səbəb onunla ibarətdir ki, qeyri-neft sektorunun ixracının strukturu dəyişir və biz struktura diqqət yetirsək və xüsusən də son 8 ayda artım müşahidə edilən məhsulların növünə fikir versək, əgər əvvəlki illərdə artımlar daha çox xammal və ya xammal əsaslarına məhsullarla bağlı idisə, 2021-ci ilin son 8 ayında artımlar daha çox emal edici məhsullarla bağlıdır. Və bu, əslində, strukturun dəyişməsi nəticədə daha çox məhsul ixracı deməkdir. Əslində, bu, məncə, bizim ən böyük hədəflərimizdən biri idi. Təbii, hədəflərdən, əslində, qeyri-neft ixracatı ilə bağlı
bəlli hədəflər var. Qeyri neft ixracatının həcminin artırılması. Etiraf etmək lazımdır ki, illik 2 milyard dollarlıq qeyri neft ixracatı mövcud potensialımıza uyğun deyil. Potensial baxımdan daha çox qeyri neft məhsullarını ixrac etmək imkanlarımız var. Amma təbii ki, həmin potensialın mərhələli şəkildə reallaşması həyata keçirilməlidir. Çünki biz 2015-ci ilə və 2015-ci ildən əvvəlki dövrə diqqət yetirsək, hansı ki, həmin dövrdə 2014-cü ildə dünyada baş verən neft şoku neft ölkələrinə təsir göstərdi və əslində Azərbaycan 2014-cü ildə təxminən 1 milyard dollar ətrafında qeyri neft ixracatı ilə məhz qlobal neft şoku mərhələsinə qədəm qoydu. Amma biz nəyi müşahidə etdik? Neftin dünya bazar qiymətində 2014-cü ildə baş verən kəskin volatillikdən, azalmalardan sonra Azərbaycan qeyri neft ixracatı mərhələli şəkildə artıb. Və 2015-ci ilə müqayisədə qeyri neft ixracatı təxminən 2 dəfəyə yaxın artıb. Yəni son 6 ildə biz qeyri neft ixracatında 2 dəfə yaxın artım müşahidə etmişik. Bəlkə pandemiya olmasaydı biz daha yüksək göstəriciləri müşahidə edə bilərdik. Təbii ki, pandemiya olmasaydı. Tamamilə doğrudur. Yəni pandemiya fərqli sektorlara təsir göstərdi. Pandemiya Azərbaycanda lockdown tədbirlərinin tətbiq olunduğu müddətdə 20 fəaliyyət sahəsinə birbaşa təsir göstərdi. Onlardan 11-ində fəaliyyətlərin tamamilə dayanması, 9-unda 70%-ə yaxın məhdudlaşması müşahidə olundu. Baxımdan sözsüz pandemiya həm qeyri neft sektoru ilə bağlı, həm real sektoru ilə bağlı hədəflərə təsir göstərdi. Yəni Azərbaycan deyil, bütövlükdə qlobal hədəflərə pandemiyanın təsirləri müşahidə etdi. Amma sözsüz burada xüsusən vacib məqamlardan biri məhz strategiyadır. Strategiya mərhələli şəkildə bizim mövcud potensiala uyğun olaraq qeyri neft ixracatının artırılmasını nəzərdə tutur. Yəni qeyd etmək istədim ki, bu təbii ki, biz ümumi ixracatda qeyri neft sektorunun payına diqqət yetirsək, bu qanaedici səviyyədə deyil. Onun artırılması çox vacib. Çünki bugün ümumi ixracatın təxminən 15%-ni qeyri neft ixracatı tutur. Amma bu rəqəmin artırılması və daha çox qeyri neft məhsullarının ixrac edilməsi vacibdir. Amma nəzərə almaq lazımdır ki, yeni bazarların tapılması, istehsalın yeni bazarlara uyğunlaşdırılması zaman tələb edən məsələdir. O baxımdan artım tendensiyası bu kontekstdən vacibdir. Biz təbii ki, gəlmək istəyirdik və o istiqamətdə sizə suallarımız olacaq. Düzdür, ixracı təşviq etmək üçün kifayət qədər mexanizmlərimiz var və onların işləkliyi hazırda müşahidə edilir. Və Azərbaycanın ixracında rol oynayan ölkələr, qardaş Türkiyə var, Rusiya var, biz onların adını daim müşahidə edirik. Başqa ölkələri də bu sahəyə cəlb etmək bizim marağımızdadır və yeni bazarlar axtarışında olmalıyıq. Axtarırıqmı, tapırıqmı və istənilən nəticəni ortaya qoya biləcəyikmi yaxın illərdə? Fidan xanım, çox vacib məqamdır. Əvvəla, real vəziyyəti qiymətləndirsək, real vəziyyətdə Azərbaycanın qeyri neft məhsulları ixrac etdiyi ilk beşliyə diqqət yetirsək, ilk beşlikdə MDB-dən yalnız Rusiya var və digər dörd ölkə MDB-yə daxil olmayan ölkələrdir. Təbii biz Gürcistanın da MDB-yə daxil olmayan ölkə olaraq qiymətlənir. Çünki rəsmi olaraq MDB-nin üzvü deyil. Türkiyədir, Gürcistandır, İsveçrədir və Amerika Birləşmiş Ştatlarıdır. Və təbii ki, burada pozitiv məqamlar ibarətdir ki, ilk beşliyə daxil olan iki ölkə inkişaf etmiş ölkələrdir. İsveçrə təbii ki, Avropada inkişaf etmiş ölkələrdəndir, eyni zamanda qlobal olaraq. Amerika Birləşmiş Ştatları təbii ki, qlobal iqtisadi gücdür, onu ayrıcə xarakterizə etməyə ehtiyac yoxdur. Və bu iki ölkənin, baxmayaraq ki, burada təbii ki, biz ilk beşlikdə olan ölkələrin ümumi ixracatda ümumi qeyri neft ixracatındakında payına diqqət etsək, Rusiya və Türkiyə böyük üstünlüyə malikdir. Rusiya ümumi qeyri neft ixracatımızın təxminən 34%-ni, Türkiyə 30%-ni formalaşdırır. 8 ayın yekunlarına görə, amma bizim gözlənti ondan ibarətdir ki, Rusiya və Türkiyənin ümumi qeyri neft ixracatındakı payı ilin sonunda təxminən eyni olacaq. Amma bütün hallarda bu ondan xəbər verir ki, ümumi qeyri neft ixracatımızın təxminən 65%-nə yaxını iki ölkə formalaşdırır. Bu, təbii ki, məsələnin bir tərəfidir və siz qeyd etdiyiniz məqam baxımından vacib məqamlardan biridir. Bu, əslində, yeni bazarların tapılması baxımından hədəfləri daha da aktuallaşır. Strategiyanı daha da aktual edir. Təbii ki, məsələn, digər tərəfi qeyd etdiyimiz kimi artıq yeni ölkələrin ilk beşliyə daxil olması və həmin ölkələrə artıq emal edici məhsullarımızı ixrac etməyimizdir. Yeni bazarlar vacibdir. Yeni bazarların tapılması ilə bağlı cənab prezident dəfələrlə müşavirələrdə göstərişlər verib, tapşırıqlar verib. Bu çox vacib məqamdır. Yeni bazarlar nə üçün vacibdir? Yeni bazarların əslində çox qısa olaraq izah etsək, yeni bazarların vacibliyi iki mühüm aspektdən
əhəmiyyətlidir. Birincisi, təbii ki, biz ənənəvi bazarlara öz məhsullarımızı göndərməklə həmin bazarlardan asılı oluruq. Məsələn, təbii ki, biz burada da müzakirə etmişik və xatırlayırsa, Rusiyada tədbiq edilən qaydalar səbəbindən pomidor və bir sıra kənd təsərrüfat məhsullarının ixracatında müəyyən müddət olsa da belə fasilələr yarandı. Və bu əslində ondan xəbər verir ki, biz qeyri-neft ixracatında bir və ya az sayda bazarlardan asılı olmamaq üçün bazarları diversifikasiya siyasəti. Bəli, şahələndirməliyik və fərqli bazarlara çıxış imkanları olmalıdır və bazarların diversifikasiyası bu kontekstdən çox vacibdir. Eyni zamanda biz, məsələn, pomidor və digər kənd təsərrüfat məhsulları ixrac etdiyimiz ölkələrdəki xüsusən istehsalla bağlı vəziyyətə diqqət edirsək, bugün təbii ki, Rusiya bizim üçün aqrar məhsulları ixrac etmək üçün vacib və ən çox aqrar məhsulları ixrac etdiyimiz tərəfdaşımızdır. Və bütövlükdə bizim ixrac etdiyimiz kənd təsərrüfat məhsullarının təxminən 80%-nə yaxını Rusiyanın payına düşür. Amma biz eyni zamanda statistikaya diqqət yetirsək və Rusiya Federasiyasının statistikasına diqqət yetirsək, Rusiyada kənd təsərrüfat məhsullarının istehsalında artımlar var. Və o cümlədən bizim qeyd etdiyimiz pomidor və digər bizim üçün ənənəvi ixrac etdiyimiz məhsulların istehsalı təşkil olunur. Deməli, biz o məhsulları satmalı olduğumuz başqa yerlər tapmalıyıq. Yəni, bu o deməkdir ki, tamamilə doğru nəticədir. Bu o deməkdir ki, bizim bugün ixrac etdiyimiz ənənəvi bazarlarda növbəti illərdə, bəlkə də yaxın 1-2 ildə deyil, amma növbəti 3-4 ildə, 5 il ərzində yerli istehsal daha çox inkişaf edəcək və həmin bazarlarda rəqabət imkanları məhdudlaşacaq. Həmin bazarlarda yerli istehsal daha ucuz qiymətə məhsulları bazara çıxaracaq ki, bu da təbii ki, artıq o ənənəvi bazarlara çıxış imkanlarımızı, xüsusən də xam mal və kənd təsərrüfat məhsullarının çıxış imkanlarımızı xeyli məhdudlaşdıra bilər. Vüqar müəllim, maraqlısı bir siz nədən ibarətdir? Tutalım ki, qeyd etdiniz Rusiya ilə bağlı vəziyyəti. Məsələn, pomidora onlar məhdudiyyət qoymuşlar. Bu, bizdə ciddi bir narahatlıq doğurmuşdu və haqlı yerdən narahatlıq doğurmuşdu. Məsələ həllini tapıb, amma yenə də qeyd etdiyiniz kimi biz yeni bazarlar tapmalıyıq. Biz, məsələn, götürək də pomidoru özünü. Biz pomidorlarımızı başqa ölkələrə satmaq üçün nə etməliyik? Təbii ki, ikinci məqam əslində mən qeyd etdim məsələnin ikinci tərəfi sizin bu sualınızla bağlıdır. Çünki biz yeni bazarlara çıxmalıyıq və yeni bazarlara çıxmaq üçün də qeyri-neft məhsullarının ixracatı artmalıdır. Çünki artan ixrac artırsa və sizin bizim bugün müzakirə etdiyimiz və elan olmuş rəqəmlər də ondan xəbər verir ki, qeyri-neft ixracatında artımlar var. Və bu artımlar davam etdikcə və qeyri-neft sənayesi və bütün qeyri-neft sektoru da istehsal baxımından artımını davam etdirməlidir ki, ixraclı artımlar davam edə bilsin. Çünki biz istehsal etməliyik ki, daha çox istehsal etməliyik ki, daha çox ixrac edə bilək. Daha çox ixrac üçün istehsal çox vacibdir. Mən həm də digər ölkələrin marağı baxımından suallar verdim. Amma yeni bazarlara və həmin istehsal etdiyimiz məhsulları aydındır ki, ənənəvi bazarları çıxarma imkanlarımız növbəti illərdə məhdud ola bilər, xüsusən qeyd etdiyimiz səbəblərdən. Amma yeni bazarları çıxmaq üçün yeni bazarların standartları çox vacibdir. Və həmin standartlara əməl olunması. Avropa Birliyi böyük bazardır. Avropa Birliyi 500 milyon istehlakçısı olan və dünyada alıcılıq qabiliyyəti baxımından ən böyük bazardır. Və praktik olaraq dünyada Avropa Birliyi bazarı qədər böyük alıcılıq qabiliyyəti olan bazar yoxdur. Və məsafə baxımından da Azərbaycana yaxındır və təbii ki, Azərbaycan az nəqliyyat xərclərinin həmin məhsulları Avropa Birliyinə çıxara bilər. Amma Avropa Birliyi bazarına çıxmaq üçün və xüsusən də qeyd etdiyiniz tərəbəz məhsulların Avropa Birliyi bazarına çıxarması üçün Avropa Birliyi və ya Ümumdünya Sərhəd Təşkilatının standartlarının tədbiq edilməsi çox vacibdir. Həmin standartlar çərçivəsində Azərbaycan iş adamları öz məhsullarını Avropaya çıxara bilər. Digər bazar körfəz ölkələridir. Kifayət qədər alıcılıq qabiliyyəti yüksəkdir. Amma təbii ki, bu bazarın da spesifik xüsusiyyətləri var. Bu bazar bahalı bazardır. Qiymətlər cəlb edicidir. Alıcılıq qabiliyyəti yüksəkdir. Amma bazarda rəqabət güclüdür. Və xüsusən də, məsələn, aqrar sektorda İtaliya daxil olmaqla bir sıra inkişaf etmiş ölkələr ciddi mövqeyə malikdir. Və Azərbaycan iş adamları həmin bazara çıxan zaman artıq rəqabət aparmalıdır. Və bütün hallarda biz yeni bazarlara yüksək keyfiyyətli, standartlara uyğun məhsul istehsal etməklə çıxış imkanları əldə edə bilərik. Çünki çox vacibdir ki, istehsal etdiyimiz məhsulların standartı və keyfiyyəti yüksək olsun. Və əslində bizim Rusiya bazarları məhsulları çıxarılmaqda da Rusiya tərəfinin argumenti, məsələn, standartların bir sıra Rusiya standartlarına uyğun gəlməməsi ilə bağlı idi. Sonradan təbii ki, ümumiyyətlə Rusiya standartları Azərbaycan standartlarına yaxın olduğuna görə
onları kısa zamanda aradan kaldırmak mümkündür. Ama Avropa Birliği'nin standartları, artık bu ÜTT standartlarıdır ve ÜTT standartlarına uygun məsul istesinde bazara girmek için de artık sahibkarların yeni standartları öğrenmesi ve tədviq edilmesi, xüsusən fermerlerin həmin standartlara uygun olan məsul istehsal ve ixraz etmesi çok vacibdir. Artık başlanılıb bu işlere ki, təbii, fermerler, sahibkarlar öğrenirler mi ki, bu proses necə icra edilmelidir? Biz Avropa Birliği'nin özünün de bununla bağlı programları var, həm fermerlerin, həm sahibkarların. Bu istiqamətdə maarifləndirməsi və təlimlərin keçirilməsi, hətta Avropa Birliyinə mütəmadi səfərlər təşkil olunur. Pandemiya səbəbindən bu səfərlər ara verilib. Amma Avropa Birliyi də, xüsusən nəzərə alsaq ki, Azərbaycan Şərqi Tərəfdaşlıq Proqramına olan, üzv olan ölkədir. Avropa Birliyi də təbii ki, standartların Azərbaycanda və digər Şərqi Tərəfdaşlıq Proqramına üzv olan ölkələrdə tətbiqində maraqlıdır. Və digər mühüm məqam ondan ibarətdir ki, əgər fermer və sahibkar Avropa bazarına çıxırsa, sadə desək, bütün digər bazarlara çıxış imkanları əldə edə bilər. Çünki Avropa bazarına çıxarılan məhsul dünyanın istənilən bazarına çıxmaq imkanına və sadə desə hüququna malikdir. Çünki artıq bu Avropa standartı ÜTT standartıdır. Və bu deməkdir ki, əslində digər inkişaf etmiş ölkələrin də bazar standartlarına uyğun məhsul istehsal etmək mümkündür. Amma sözsüz bunun üçün bu dövlət dəstəyi bu istiqamətdə də güclənir. Bildiyiniz kimi dövlət tərəfindən də standartların tətbiq edilməsi laboratoriya və digər texniki istiqamətlərdə yardımlar həyata keçirir. Amma bütün hallarda fermerlərin də o ənənəvi istehsal metodlarını yeni, daha innovativ istehsal metodlarını əvəz etməsinə ehtiyac var ki, biz yeni bazarlara çıxış imkanı əldə edə bilək. Həm biz danışdıq ki, xamal istehsalından, ixracından, həm də ki, emal olunmuş sahədə də artıq ixrac göstəriciləri artır. Bu, sevindirici bir haldır. Amma yenə də bilmək istərdik, hansı sahələr təşviq olunsa, həmin sahələrdə də xammal deyil, emal olunmuş formada məhsullarımız digər ölkələrə çıxarıla bilər və burada xüsusilə istəyərdim, sıfırdan Azərbaycanda istehsal olunan məhsullar üzərinə biz fokuslanaq. Bunun bizdə imkanı nə dərəcədədir? O da çox vacib məqamdır, Fidan xanım. Məsələn, bu emal edici məhsullar baxımından, hansı ki, məqsəd ondan ibarətdir ki, qeyri-neft ixracatının strukturu dəyişsin, strukturun düzü dəyişməsi müşahidə olunur. Biz 8 ayın yekunlara baxsaq, artımlar daha çox emal edici məhsullardadır və emal edici məhsullarda artımların müşahidə olunması əslində strukturun dəyişməsi anlamına gəlir. Amma yenə də təbii ki, aqrar məhsullarımız, kənsərt məhsullarımız daha çox xam mal formasında ixrac olunur. Onların çox bir az hissəsi emal olunur, ixrac olunur və emal olunan məhsullarda əslində ölkə daxilində istehlak olunan məhsullardır. Bəs əngəl nədir ki, biz onları kifayət qədər emal olunmuş formada ixrac bazarlarında sata bilmirik, çıxara bilmirik? Yəni, bir səbəb ənənənin olmasıdır. Yəni, ənənəvi olaraq Azərbaycan fermerləri öz məhsullarını daha çox xam mal formasında ixrac edirlər. Bu rahatdır ona görə. Bu necə? Daha rahatdır onlara. Daha rahatdır, bəli. Bu daha rahatdır. Və bir növ ənənə, yəni bəzi hallarda xüsusən də fermerlər və kənsərvatlar işçiləri üçün müəyyən məsələlər institutlaşır. Məsələn, bütün dünyada elədir. Ənənəvi olaraq əgər xam mal formasında ixrac edirlərsə, yenə də xam mal formasında ixrac etmək üstünlük verirlər. Amma təbii ki, yanaşma dəyişir. Bəzi fermerlər digər emal edici məhsullarla əməkdaşlıq edirlər və daha çox məhsulları ixrac etməyə çalışır. Burada bir neçə digər məqamlar da var. Məsələn, dəyər zəncirinə uyğun olaraq kənd sərvatının tamamilə vergidən azad olunması. Məsələn, aqrar sektorda xam mal istehsal edən, yəni məhsul istehsal edənlər vergidən azaddır, amma emal edici məhsul ixrac edirsə, istehsal edirsə, o vergidən azad deyil. Və ya nəqliyyat və logistik xidmət göstərirsə, vergidən azad deyil. Ona görə məncə, əslində bizim təklifimiz ondan ibarətdir ki, dəyər zəncirinə uyğun olaraq aqrar məhsulların bütün dəyər zəncirinin elementlərində, mərhələlərində vergidən azad olunması tədbiq olunsun. Və düşünürəm ki, bu istiqamətdə də addımların atılması məqsədə uyğun olardı. Çünki nəticə itibarən bu emal edici məhsulu stimullaşdıra bilər və ixracatını stimullaşdıra bilər. Bu çox vacib məqamlardan biridir. Ənənənin formalaşması və xüsusən də emal edici məhsullarla xam mal istehsal edən fermerlər arasında, yəni məhsul yetişdirən fermerlər arasında daha münasib münasibətlərin qurulması və çox vacib məqam bu aqrar sektora daha çox xarici investisiyanın cəlb edilməsidir. Xarici investisiya hər bir ölkədə cəlb olunduğu sektora, sahəyə innovasiya və texnologiya gətirir.
Ona görə biz əslində aqrar sektorda daha çox xarici sərmayənin cəlb edilməsinə nail olmalıyıq ki, istehsal etdiyimiz, yetişdirdiyimiz məhsullar xam mal formasında deyil, emal olunaraq xarici ölkələrə ixrac oluna bilsin. Digər, təbii ki, biz bu kənd təsərrüfatını yekunlaşan bir proses deyil. Məsələn, Azərbaycan enerji ölkəsidir. Digər mühüm qeyri-neft, əslində bu da ixrac baxımından vacib məqamlardan biridir. Çünki neft xam mal formasında ixrac olunur, enerji məhsulu. Amma neftdən biz çoxlu fərqli sayda emal edici məhsullar ala bilərik. Yəni, neft məhsulları ala bilərik. Hətta o neft sektorun olsa da belə, amma emal edici məhsullar ölkəyə daha çox gəlir gətirir. Və statistika da göstərir ki, qiymətləndirmə də göstərir ki, xüsusən neft sektorunda nefti xam mal formasında deyil, emal edərək satmaqla bir neçə dəfə daha çox gəlir əldə etmək mümkündür. Təbii ki, bunun üçün də neft, bütün alarda neftin bir hissəsi xam mal formasında ixrac olunmalıdır. Çünki emal edici sektorun formalaşması texnologiya tələb edir, yeni bazarların tapılmasına ehtiyac var, yeni bazara çıxış imkanları var, amma mərhələli şəkildə hasil etdiyimiz neftin bir qisminin emal edərək xarici ixrac olunması vacib məqamlardan biridir. Bu əslində bir tərəfdən xam mal ixracatının asılılığı minimumlaşdıra bilər, digər tərəfdən enerji sektorunun özündə belə ölkəyə daha çox valyutanın daxil olmasına imkan yarada bilər. Çünki emal edici enerji məhsulları hər bir neft ölkəsindən daha çox məhsulun daha çox valyuta məhsulun ixrac olunmasına və daha çox valyutanın ölkəyə daxil olmasına şərait yaradır. Ona görə o baxımdan təbii ki, vacib məqamlardan biri bugün xam mal formasında ixrac etdiyimiz məhsulların emal edici formada istehsalının təşkil olunması və onun ixrac imkanları müəyyənləşdirilərək yeni bazarlara çıxışın təmin üzərində olmalıdır. Çünki bütün hallarda xam mal ixracatının qeyd etdiyimiz kimi mərhələli şəkildə emal edici ixracata transfer olunması və bütövlükdə hətta qeyri-neft ixracatının strukturu bugün keyfiyyət baxımından dəyişsə də belə prosesin davam etdirilməsi və xam mal ixracatının ümumi ixracatda payının minimumlaşdırılmasına ehtiyac var. Vüqar müəllim, bir dəqiqə vaxtımız var və verilişimizi yekunlaşdıracağıq daha sonra, amma təqdimatda qeyd etdiyimiz kimi sizdən proqnozlar da işitmək istəyirik. 2021-ci ili qeyri-neft sektoru baxımından yanaşsaq əgər necə bitirəcəyik sizcə? 2021-ci ildə bizim gözləntimiz onlar ibarətdir ki, Azərbaycan müstəqillik illərində ilk dəfə olaraq 2 milyard dollar və 2 milyard dollardan artıq qeyri-neft məhsulları ixrac etmək imkanına malik olacaq. Və gözlənti də onlar ibarətdir ki, qeyri-neft ixracatı 2021-ci ildə 2 milyard dollara qədər yüksələ bilər. Baxmayaraq ki, əvvəlki illərdə Azərbaycan 2 milyard dollarlıq qeyri-neft məhsulları il ərzində ixrac etməyib. Ona görə də bugün bu il daha doğrusu rekord səviyyədə qeyri-neft məhsulları ixrac etmək imkanlarımız var. Qeyri-neft sənayesindəki artım tempi davam edəcək. Əgər lockdown tədbirləri tətbiq olunmazsa, yəni sərt karantin olmazsa və ümid edək ki, olmayacaq. O halda biz qeyri-neft sektorunda da artımın davam etməsi və bütövlükdə iqtisadiyyatda təxminən 3% real artımın qeydə alınmasını müşahidə edəcək. Biz sizə çox təşəkkür edirik. Mövzu istiqamətində dərin təhlillər apardıq. Görüşmək ümidinə sizinlə sağlaşırıq. Tamaşaçıların diqqətinə çatdırım ki, Milli Məclisin deputatı Vüqar Bayramov studiyamızın qonağı idi. Danışdığımız istiqamət əsasən Azərbaycanın qeyri-neft sektorunun şaxələnməsi idi və son göstəricilərə baxdığımız zaman ötən illərlə müqayisədə, xüsusilə də 2020 pandemiya və qapanmalar dövrü ilə müqayisədə ciddi artım müşahidə edilir və artımı şərtləndirən amilləri Vüqar müəllim qeyd etdi. Eyni zamanda bundan sonra qarşıda biz hansı mərhələləri keçməliyik, istədiyimiz nəticələrə çatmaq üçün strategiyanın hansı formada işlənməsi də müzakirə və təhlil edildi. Burada gündəmi yekunlaşdırırıq. Növbəti efirlərdə yenə qarşınızda olacaq başqa məsələləri, mövzuları müzakirə eləyəcəyik. Özünüzə yaxşı baxın, hələlik.